Tovuz rayonunda şəhid ailəsinin etimadından sui-istifadə etməklə dələduzluğa yol verməkdə təqsirləndirilən şəxslər saxlanılıb. Tovuz rayon polis şöbəsi əməkdaşlarının rayon sakinindən daxil olan müraciət əsasında keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində dələduzluq etməkdə şübhəli bilinən rayonun Xatınlı kənd sakini Əhməd Əhmədov və onun qardaşı Sait təsisçisi Zaur Əhmədov saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, onlar vətənin müdafiəsi uğrunda şəhid olmuş hərbi qulluqçunun ailəsi ilə əlaqə saxlayıb, valideynlərindən şəhidin sosial sığortası üçün ayrılmış vəsaitin məbləğinin artırılması, adının əbədiləşdirilməsi, barəsində kitab və jurnallar dərc edilməsi, habelə yerli televiziya kanallarında verilişlər hazırlanacağını bildirərək hissə-hissə olmaqla ümumilikdə 1850 manat pulu aldatma və etibardan sui-istifadə etmə yolu ilə ələ keçiriblər. Mən şəhid ailəsindən pulu ona görə almışdım ki, televiziyada, Xəzər TV-də, ATV-də, Real TV-də, İctimai Xəbərdə, Space kanalında bu çəkilişi efirə verək. Verdiyim sözlə əməl eləyə bilmədim və tutmadı və həmən şəhidimizin anası məndən şikayət elədi. Əməlimə görə peşmanam. Amana xanımı yığdım, Amana xanım da dedi ki, evdəyəm, gəlin görüşək, problem yoxdur. Mən də qalxdım evə, evə qalxanda hələ orada mənə suallar verdi ki, Amana xala, sənin xəbərin varmı? 900 manat bir vermişəm, 350 manat bir vermişəm, 160 manat bir vermişəm, 200 bir vermişəm. Dedim, mənim olan heç birindən xəbərim yoxdur. Sadəcə olaraq dedim, mənim bildiyimə görə, bu kitablar, jurnallar çıxdığına görə 420 manat oraya dedim ki, mətbəyə pul ödənilib. Həmin şəxslərin cinayət əməlindən digər vətəndaşların da zərər çəkməsi istisna deyil. Ona görə də belə vətəndaşlar varsa da Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə, Tovuz rayon polis şöbəsinə və yaxud da yaşadıqları ərazidə polis orqanlarına müraciət edə bilərlər. Faktla bağlı Cinayət Məcəlləsinin 178-ci dələduzluq maddəsi ilə cinayət işi başlanılıb.